bilmirəm, pulu çoxdur, bizim meyvə görür, yemiş qarpız görür, yoxsa biz insanıq. Biz Azərbaycan Respublikasının şəxsiyyət vəsiqəmizdə də yazılıb ki, Azərbaycan Respublikasının vətəndaşıyıq. Biz, amma biz elə bir vəziyyətdə görürük ki, yetişmək nə deməkdir, insan da mənim yetişər. Bunlar yalan ki, nəsə bu yaxında mən söz... Cənab Prezident dəvələrlə deyir ki, ictimai rəmə mənə kömək eləsin. Mən də olan problemləri Cənab Prezidentə çatdırdığım üçün mənə hələ sual da verirlər ki, sən kimsən ki, Prezidentə məktub yazarım. Deyirəm, mən Prezidentə deyir, kömək eləyəm, mən də kömək eləyirəm. Deyirsən, kömək eləyirsən, sən yalnız bu yaxında mənə tutturacaqlar. Mən bütün televiziya vasitəsi ilə Cənab Prezidentimizə deyirəm, Azərbaycan xalqına deyirəm, bir də siz mətbuata deyirəm ki, işıqlandırın ki, görün biz sözün düzün deyən adamı Azərbaycanda tuturlar. Bir də mən sizə təşəkkür edirəm ki, siz bura gəldiniz, bizim bu çıxışlarımızı işıqlandırırsınız, amma nədənsə dövlət kanalları heç biri gəlmədi. Biz hamısına müraciət etmişdik. Amma əslində biz burada haqqı deyirik. Cənab Prezidentə olan bu problemləri, xalqla Prezidentin arasında bu yaranan narazılığı biz deməyə gəlmişdik. Əslində onlar da gəlməliydi, işıqlandırmalıydılar ki, biz burada özüm də Yeni Azərbaycan Partiyasının üzvüyəm. Mən Cənab Prezidentə qarşı nəsə bir aksiya keçirmirəm ki, cəmaatı bugünkü gün olan narazılıqları xalqı elə bir vəziyyətə gətirirlər ki, yuxarıya məruzə, Cənab Prezident tək adamdır, ona məruzə edirlər ki, hər şey yaxşıdır, amma hər şey yaxşı deyil axı. Bu yerdə məmurlar, elə öz başlanırlar edir ki, bunu biz ora çatdırmasa, kim çatdıracaq? Mənim olan bir sizi sorulur. Buyurun. Biz öldürürüz. Yok, zavallı, ben bakma. Biz öldürmeyeceğiz. Yok. O öldürmek cehennet satınca beni yalınca dama salacaklar. Çünkü dediler yetişmişim. Ya kesecekler yemeğe ya da ki... Çünkü meyve kimi beni görürlerse yalınca yemeğe kesecekler ya da dama salacaklar. Benim sualımın cevabı bu. Daha çeşitimden ben de çeşitim. Bir an müəllim de sual verdi. Hürmetli cümlesimiz sual verdi. Oraya müəyyən vətəndaşlar gəlməsə də bir neçə adamıq, bir neçə nəsib deməkdir bu, bir neçə ailədir, uşaqlarımız böyüyür. Hamımızın əlimizdə şuarımız, biz dövlətə qarşı çıxmamışıq. Laq, dövlətin prezidentin şəkil əlimizdə çıxacaq aksiyamızı edəcək. Yalın ki, o vaxtacaq indi tutmasalar çıxıb aksiyamızı edəcək. Həmən vəzifədə olanda bütün torpaqları elə bir ki, zəbd edirlər ki, özü də mən orada sual verirəm ki, Sərdar müəllimə də sual verirəm ki, deyirəm, mən sahibkərəm, nəcəb sizin torpağınız ola bilir, 2000 qoyun saxlaya bilirsiniz, mən heyvan saxlamağa yer tapıram, deyir, mənim oğlum sahibkərdir. Mən sual verirəm, bu oğlu əskərlikdədir, institutu qutarıb əskərlikdədir. Bu pulu hardan aldı ki, deyir, mənim oğlum sahibkərdir, bu pulu hardan aldı ki, oğlu sahibkərdir. O dediniz mavin, Sərdar, o üst-üstə icra hakimində neçə ilmişdir? Üst-üstə icra nümayəndəliyindən başlayanda 25 ildən yuxarıdır. Sonra ikinci mavin kimdir? Birinci mavin Qasım Qasımovdur. O neçə ilmişdir? Hə? O neçə ilmişdir? O da aramıza 10 ildən yuxarıdır. Bəs təzə icra hakimiyyəti başçısı yerləndirir, bunlar dəyişmədi? Bir dənə ağamız da Vahidovu dəyişdi, o da bir aydan, yox, yəni çıxartmaq istədi, bir aydan sonra qayıt dəmək vəzifəsində oturdu. Yalnız ki, bunların pul bunlarda o qədərdi ki, İndi yalın hansısa arxasına arxanını gəlir oturur da. Hansısa... Kimsə durur da arxalar. Belə bir şey var, siz icra hakimiyyətinin üzünü hələ indiyənə kimi görməmişsiniz, yəni... Görmüşəm. Qəbuluna da olmuşsunuz. Bəli. Fikrinizi də bildirmişsiniz. Bəli. Amma heç bir tədbir görmüşsünüz. Orada elə bir səhnə yaranır ki, biz ona razı qalırıq, kömək eləmək istəyir bizə. Amma mən onları insanı elə görürəm ki, o eləyə bilmir kömək. Yəni oradakı o... Yerli məmurlar ki var, o əvvəldən müəllimlər, onlar üçün artıq bizə... Mən bir adam müraciət elədim, başçı laf, 10 dənə də başçı dəyişir də, o insanlar nə qədər ki oradadır, onları qoymur çalışdım. Onlar da sırf öz səlahiyyətlərindən istifadə edir, xırda sahibkarları səsini batırır da, yəni xırda sahibkarların işlərini qoymur. Onlar ancaq özləri üçün şey yaradır da, yəni özləri üçün fermer təsərrüfatı yaradır da, mən belə başa düşürəm də. Fermer təsərrüfatından qarabı yerlər qışlaq sahələrini keçirdiblər özlərinin və öz qohumların adlarından. Çünki yeri də gələndə yoxlamaya cavab vermək üçün deyir, mənim aslında torpaq sahəsi yoxdur, amma bu pullar hamısı gedir onlara çıxır. Mən cənab başçıyə də ərzədə də göstərmişdim. Sonra öz qəbulunda da dedim ki, iki nəfər icra başçısının mavini, bir də
yerli ərazilər etmə şöbəsinin müdürü Sərdar Əmərovun torpaq sahəsini göstərdim. Dedim ki, cənab başçı, bu qədər pulu, 2000 pulu verin bir nəfər vətəndaşa, ərzədə də göstərmişdim. Aparıb versinlər ora. O pulu verəndən sonra kimə verilib, onu da adını göstərmişdim. Həmin adamı gətirin salın prokurorluğa, deyəcək ki, mən kimə aparıb pulu çatdıracaq. Mən bu ərzəmdə bunu da göstərmişdim. Yəni, konkret adamını çəkin, o günahkarların səsləri, bu günahkarların... Qasım o. Qasım. Ağa Mustafa Vahidov, Sərdar... Mavin nə qamsın? Qasım o, birinci mavin. Sosial məsələlər üzrə mavin, Ağa Mustafa Vahidov. Ərazidə Ələtmə Şöbəsinin müdürü Sərdar Ömərov. Ağrar Məsələlər üzrə Şöbənin müdürü Hafiz Əzizov. Bunlar hamısı Şamaxı rayonu icra hakimiyyətinin işçiləri. Bəli, bilmirəm. Uzun müddətə. Bunların hamısında orada bizneslər var özləri. Mən bu haqda politika saytının işçiləri və nümayəndələri gəldilər, Şamaxıda çəkiliş apardılar, yalan ki, internetdə izlədiniz. Ağrında icra hakimiyyətinə zəng olunur, orada deyilir ki, hər o sayt özdə yazmışdı ki, başçı mavini Şohr adından bizi ilə danışdı. İndi götürüb həmən politika aza dünən üçün mənə xəbər çatdı ki, məktub göndəriblər ki, güya bizi qəbul etdi, bahsi problemlərimizi həll etdi. Amma bizə heç bir, indi politika az dedi ki, bugün də yükləyəcəm ki, görüm bu dövləti, dövlətçiliyi, milləti araya qoyan icra hakimiyyəti yoxsa vətəndaşlar, güya ki, bizim problemlərimiz həll olundu, bizi heç kim qəbul edəmir. Qamucu salam deyirəm. Mən Şamaxı rayonundan Qarabəlli kəndindən. Keçmiş hərbiçiyə hərbi xidməti Rusiyada bitirmişəm Ali Hərbi Məktəbi və orada xidmət eləmişəm. 93-cü ildə möhtərəm rəhmətli Heydər Əliyevin çağırışı ilə mən Azərbaycana gəlmişəm. Və Azərbaycana gələndən sonra Azərbaycanın müstəqil bir ölkə olması barəsində böyük və böyük zəhmətim olub. Yəni, mart hadisələrindən əlaqədər, yəqin ki, hamımıza məlumdur mart hadisələri, Azərbaycan Respublikasının çevrilişinə dair. Mən hamısının onların o işlərdə iştirak eləmişəm. Mənim sizdən bir dənə xahişim nədir? Bir hərbiçi kimi, bir hacı kimi. İrkən Ağsaqqalı kimi. Bizim rayon mərkəzindən ümumi 3 kilometr yolumuz var. Yəni o 3 kilometr yol 3 kəndi əhatə edir. Bayaq Hacı öz çıxışında göstərdi ki, Mərəzə kəndində, yəni Qobusta rayonunda 35-40 kilometr yolları Şamax rayonunun icra hakimiyyəti və yaxud məmurlar onu asfalt edir və yaxud neynir. Amma bizim 3 kilometr yolumuz hal-hazırda, məsəl üçün, bazar günü deyir, gələcəm yoldaş, getməyə mən onu ora aparmağa utanıram ki, o yol nə bərbatdır, nə haldadır, onu bir gedib özlərdə görəcək, bir də Allah bilir. Mənim heç kimlə şikayətim yoxdur, nəcrə hakimiyyətindən, çünki mənim onların əlaqəm yoxdur. Mən siyasi arenada olmamışam, olmaq da istəmirəm, amma bir kənd vətəndaş kimi, bir cəhamat kimi, bir rayonda öz evlatları olan adam kimi. Bu kəndin 3 kənddə bir damcı içməli su yoxdur. Mən Elxan familiyası nədir bizim deputatımızın? Heç yüzünü də görmürəm, nə də tanımıram. Süleymandır, bilmirəm kimdir. Onun bir mərkəzi var orada. Mən ona müraciət eləmək istədim. Getdim, orada bir nəfər yoldaş oturmuşdu. Bir kinayəli də bir məni qəbul elədi. Dedim, ay oğul. Mən bu Azərbaycanın Azərbaycan kimi yetişməsində mənim zəhmətim olur. Mənim kürəyimdə 10 kilo asqol var elə. O elə bir şəkildə söz dedi ki, elə bir şəkildə söz dedi, mən utandım ona. Dedim, bizim cəhamatın suyu yoxdur. Əgər biz bu günləri 3 para kənd qalmışıqsa susuz, qalmışıqsa yolsuz, mən bir dənə çıxış yolu və o xanım sual verir ki, sizin fikriniz nə olacaq? Bizim bir dənə çıxışımız, yolumuz olur ki, o kənd oradan köçsün, geçsin başqa bir yerdə, haradasa bir məskunlaşsın, nə bilim, hansısa bir yaxşı yerdə. Amma mənim sizdən xahişimdir ki, onları işıqlandırın və bunu eşitsinlər ki, bizim bərbat haldadır bizim yollarımız və suumuz.
İnşallah gələrsiniz, özünüzə görərsiniz ki, bizim vəziyyətimiz nə yerdədir. Çox sağ olun, Allah sizdən razı olsun. Hazır, belə qaldıq. Sizin gözünüzü təqdim eləməniz. Mən Mehraliyev Həmzə Duranşoğlu. Bilus, mən doğrudan da Hacı dedi bir şey xərç edirəm sizdən, fikrimdən yəndi. Bir il, mən hərbi xidmətdən təxris olunandan sonra müraciət elədim ki, mənə bir iş verin də, işləyəyindir. Prezident deyir ki, bu adam can qoyub işləyib, belə elədi. Mən oldum icra hakimiyyətində, yəni söhbət elədim. Mənə dedilər ki, sənin 57 yaşın var, sənə iş olmaz. Dedim ki, bundan qabaq rayon raykom partiyanı, nə biləm, kimləri 50 yaşından yuxarı vəzifəyə qoydular. İndi nə isə sözüm ondadır. Axırda məni göndərdilər su idarəsinə işə. Mən hərbiçi adamım, mən bunlar dediyi yolları mən başlamıram. Axırda gördülər ki, yox, bu adam deyəsən su idarəsinə müdür olacaq. Oradan çıxartdılar, üzr istəyirəm sizdən hamımızdan. Mənə dedilər ki, sən ancaq kanalizasiya ilə məşğul olacaq. Hansı ki, mən Hacıdan özümdə 57 yaşım var. Siz indi mənə deyin, mən bu yaşda hacı adam, hörməsizliyi mənə edeyim, mən kanalizasiya gedib haqqı yığa bilərəm mi? Yəni bu bizim Şamax rayonunun, bu yoldaşlarımın dediyini təsdiq edirəm. Mən bu yoldaşlarımın dediyini təsdiq edirəm ki, bizim Şamax rayonunda, məmur öz başlandılığı baş alıb gedir. Yəni, 3-4 insanın əlində, necə? Onlar o vaxtdan Feriz Mustafayevin devrindən, qoy belə deyim ki, siz biləsiniz, Feriz Mustafayevin devrindən hamısı vəzifədə olub olar. Və onlar islahat gedəndə, qardaşlarım, burada nə gizdim var ki, bütün Şamaxı rayonunun yeylərini, qışlarını, bütün torpaqların hamısını zəbd ediblər. Bu günlərdə bir-birinin üstünə atata, ötürmə-ötürmə, bayaqları yoldaş düz dedi, 10 dənə icra hakimiyyəti gəlsə Şamaxı rayonuna, o mavinlər nə qədər oradadırsa, yəni bu günlər o mavinlər hamısı, üzr istəyirəm, xəndək altında gizləşmişdi, biz bu kişi ilə can qoyanda vətəndən ürdük. Amma onlarla baş-başa döyüşüb can qoyanda onlar hamısı xəndək altında gizlənmişdi. Amma bu günləri mənim bir hərbiçi kimi, bir Şamaxı rayonunun qərəvəlli vətəndaşı kimi gəlin xahiş edirəm, özdə heç kimdən gizlənən dörüyü yoldaş bəyək sual verib ki, ay belə təsirli, xeyr, mənim bir sot torpağım yoxdur, bir sot. Mənə dedi ki, həmin kimdir o torpaq şöbəsində baxan hacı? Hafiz kimdir? Əzir. Yox, yox, o torpaq şöbəsinin mavin kimi idi torpaq üzrə. O mənə dedi ki, sən hərbidə olmasan, Şamaxı rayonunda, uçotda olmamsan, ona görə sənə torpaq yoxdur. Deyirəm, ay qardaş, 20 sot bizim kənddə hər adam başına torpaq düşürdü. Deyirəm, bəs mənə niyə düşmür? Deyirsən, o vaxtda Gəncədə olmasan, sən Goranda olmasan, nə biləm, Murovda olmasan, ged oradan sizə torpaq olur. Həmin bax o, indi mavin olub orada, o torpaq üzrə. Yəni, nə deməksin? Mənə bir sot torpağı Şamaxının icra hakimiyyətindən vermədilər, bir döyüşçü kimi. Siz qeydiyyatınız ora deyilmə? Bəli, hal-hazırda mənim qeydiyyatım oradır. Siz şəhərdə vuruşanda... Eyni yerdə, mən necə Rusiyadan gəlmişəm, Xabarovskdan gəlmişəm, gələn kimi mən düşmüşəm öz rayonumuza. Yəni, şəxsiyyət vəsiqəsində, amma bizdə hərbiçilərdə şəxsiyyət vəsiqəsi rol oynamırdı. Udastavreni deyirlər, onun şəxsi Udastavreni. Bizdə səyyardır, buradan çıxardıb orada. Amma mənə icra hakimiyyətində o kənd torpaq şöbəsinə baxan adam adda yadımdan çıxıb kimdir. Mən ona dedim ki, qardaş, mənə də 5 sot torpaq verin, 20 sot torpaq. Dedi ki, sən buralı döyürsən, get sən torpağı Gəncədən götür, Murovdan götür, nə biləm, haradan. Yəni, bu günləri... Yəni, döyüş onları. Bəli. Yəni ki, sən bizə aid, yəni öz başınalıq, məmur öz başınalıq. Mən bunu sizə söz verirəm ki, siz hamınızda gəl, söz qonağımızsınız, həmin o insanın gözünün içinə deyərəm və onu götürüb üçüncü mərtəbədən atarmışam. Hörmətli konferansçılarım, biz bizim Şamaxı, bizim Çayılkənd Bələdiyyəsinin sədri Mənfətli Vəzəbə Atakçıoğlu olaraq konferansı çağırmaqda əsas məqsədimiz bundan ibarət ki, Şamaxı rayonunda dövlətin verdiyi və çıxartdığı qanunların heç biri həyata keçirilmir. Belə ki, bizim Çayılkənddə bələdiyyə 16 ildir bələdiyyə yaranıb. 16 min manata borcu var. Zamanata pulu verilmir. 2000 əhalimiz var. Onun yarısı köçüb kəndi tərk edib və eləməkdə davam edir. Bunun da əsas səbəbkarı, Çayılkənd İcra Nümayəndəsi
Gülyev Fazil Güloğludur. O Bakı şəhərində yaşayır. İslahat Komissiyasının üzvü olub 1996-cı ildə. İslahat Komissiyasının sədr vəzifəsini istifadə edərək torpağın ən yararlı sahəsindən 20 hektar özü üçün mal qara saxlamaqda ödəyir. Və bələdiyyənin 300 hektara yaxın torpağını zəbt edib. Bugünkü günə kimi də 15 ildir bir köpük də vergi vermir. Buna rayon rəhbəri böyük göz yumur. 2012-ci ildə Şamaxının sabiq icra başçısı Asif Ağayev tərəfindən bunu işdən azad olundu. Belə köpük hərəkətlərindən. 2015-ci ilin avqust ayında yenidən Asif Ağayev tərəfindən bərpa olundu. Bunun yaxın dostları, yəni uzun müddət bununla bir yerdə işləyən Sərdar Ömərov vaxtı ilə Aqrasılat rayon icra hakimiyyətinin Aqrar Məsələ Şöbəsinin müdür vəzifəsində çalışıb. Sonra da indi bugünkü gündə isə həmən o məsələ təşkilat ləv oldu. Bir ildir əvəz edənlər bunu ərazi etmə şöbəsinin müdür vəzifəsində. Və bir günü kənd təsərrüfat şöbəsinə baxan Hafiz Əzizov var. Bu iki adam dövlət tərəfindən verilən pulların hamısını mənimsəyirlər. Əkən adamlara yox, əkilməyən yerlərə dövlət tərəfindən verilən taxıl pulunu mənimsəyirlər. Bununla əlaqədar mən bələdiyyənin sədri kimi, həmin komissiyanın maviniyəm. Mənim orada imzamı nə də peçatımı qoymurlar ki, mən orada olan faktları verirəm. Buna rayon rəhbəri göz yumur ki, bu lazım deyir. Elə qoy icra nümayəndəsi, nə bilirsə onu eləsin. Şəxsi intriqələr aparırlar. Bununla əlaqədar rayona dəfələrlə şikayət eləmişik. Prezident aparatına şikayət eləmişik. Kənd Təsərrüfat Nazirliyinə müraciət etmişik. Ərizələrin hamısını göndəriblər rayon icra hakimiyyətinə. Amma ərizələrin hamısı bizi tərəfdən nəticəsiz qalıb. Bilmirik nə yazıblar, nə veriblər, xəbərimiz yoxdur. Amma bizə o var ki, ərzəni biz verəndə xəbərnamə ilə ki, yazır ki, hörmətli Fətullayev, sizin ərzənizi, teleqramınızı aldıq və yaxud da ərzənizi aldıq, hörmətli təşəkkür edirik. Üstündən bir 15 gün keçəndən sonra yazır ki, göndərdi Şamaxın icra hakimiyyətinə məsələni adil eləmədən ötürü. Elə o bizə qalan o kağız olur. Da nə məsələ həll olur, nə bir şey olur, nə də bir iş görülür. Kəndimizdə 1850 əhali var. 200 baş mal var cəmi cəmaatın. Amma bu günlə dövlət sotkasında mən təxmini rəqəm deyirəm, yəni çünki onu dəqiq məlumatım verir, haradasa 1500-1200 baş mal yazırlar. Nə qədər qoyun yazırlar. Taxılın məhsulları aşağı da götürüb yazırlar yuxarı. Güya bu dövlətimizə ziyandır. Biz kim alladırıq prezidenti, yoxsa dövlətimizi yaxın ki, aydın bu kim alladır. Prezident aladma olmaz. Məmurlar, nazirlər də aladma olmaz. Bunu aladanlar yeganə yeri xırda məmurlardır. Xırda məmurların hər hamısının yerində heyvanları, qaraları 20 il, 15 il icra hakimiyyəti vəzifəsində işləmək olarmı? Həlbət olanı belə olsun. Siz təsəvvür edin. Gülyev Fazil Bakıda yaşayır. Oğlanların çoxunu çiçək göndərmir, xəstəliklə çıxardır. Bu Çari kəndində icra nümayəndəsi necə işləyə bilər? 54-55 də yaşı var. Ola bilməz mi orada 30 yaşında, 25 yaşında cavan qadrlarımız var, savadlı olanlarımız var, bunlar işləsinlər. Və yaxud Şamaxının Məlhəm kəndi, Sabir qəsəbəsi, Hacıqədəri kəndi. Bunların demək bir ildən yuxarıdır ki, icra nümayəndələr vəzifəsindən çıxıb, icra nümayəndəsi qoya bilmirlər. Niyə qoya bilmirlər? Ona görə qoya bilmirlər ki, oraya güclü qadr tapa bilmirlər. Yəni, mənəvi qadr, ha? İkisi qadr çoxdur. Onların sərfindən mənəvi qadrı yoxdur. Bunun da nə qədər biz hər yerlərə, nə qədər nə ərzələr, nə şikayətlər yazılırsa, heç bir nəticə, heç bir nəhvət vermir. Kəndimizdə içməli su yoxdur. Kamaləddin Heydarovun qəbulunda olmuşuq, bizə deyib ki, artsan verəcəm, hələ bugünkü günə kimi verməyib. Rövmək Abdullayevin qəbulunda olmuşam, bələdiyyənin sədri kimi 2015-in fevral ayının 8-ində və ona mən mərzə etdim ki, bizim rayonun mərkəzindən kəndimizə 25 kilometrlikdə yaşayırıq. Bizdən də qırağa, harca 5 kilometr küçük Laləcər kəndləri var. Onlarla bir yerdə 30 kilometr eləyir.
Bir yola gediş-gəliş çox çətindir. Adamın birinin maşın, balaca maşın 2 manat aparır, 3 manat aparır. Çünki yol yoxdur. Bizim yolumuzu düzəlməkdən ötürü mən xahiş elədim ona. Amma çox təəssüflər ki, bugünləri heç bir nəticə cavab vermir. Mən hörmətli neft şirkətinin prezidenti Ömər Abdullayevin qəbulunda oldum, ərizə verdim. Şahım bizə söz vermişdi, biz də cəmaata söz vermişik. Mənim ərizəmi göndərdim, Mikail İsmailov var onun mağının üstündə. Onun istisi mənə telin vasitəsində dedi ki, neft şirkəti yol çəkmir. Mən də sual verdim ki, bəs Ağsuda, Neci kəndində, sənin kəndin, bütün kəndlərin hamısı asfalt ola bilir, kütələ üzələ bilir, bizim kənddə adi bir yol da çəkmək olmuyor. Biz şəhid vermişik, 15 şəhidimiz var, 7 min əhalinin içində. Harca 40-50 dənə Qarabağ əhalimiz var, nə qədər nə veteran analarımız var, nə qədər körpələrimiz var, xəstələrimiz var. Bizə bəlkə kim baxacaq? Bəlkə kimə müraciət edir? Şamaxırın Müqüsü kənd sakinliyinin iftar yoracağı Şəmal Azadır. Mən iki problemin ötəri bu günlər müraciət edən sizə. Birincisi bizim yol problemimizi Şamaxı rayonunun ən uzqar kəndində yaşayırıq. Deməli, Padarçöl, Göylər və Şamaxı magistral yolundan 9 kilometr aralıq yerləşir bizim kəndimiz. Həmin yol asfaltlı magistral yol 9 kilometr. Olan bizim yolumuz çox bərbat haldadır. Çox bərbat haldadır. Deməli, buranın xəstəsi olur, nə isə olur, bundan bizim kəndimizin 50% rayonda yaşayandır. Şamaxı şəhərinin özündə yaşayandır. Hamı bir-birinə əlaqəli, xeyri işlərinə gedib gəlmək yola görə çox çətindir. Bu problemlər həll olunması üçün 5000 əhali adından biz müayibəti orqanlara müraciət edirik, cənab prezidentə müraciət edirik ki, bizi də bir vəziyyətimizi nəzərə alıb bu yolumuzu yenidən qursunlar, bir, heç olmasa asfalt örtüyü ilə təmin eləsinlər. Bu 5000 əhali bizim cənab prezidentin xarici və daxili siyasətində bəyənir, həmişə onun arxasındadır. Amma o, yenə də deyirəm, həmin 5000 əhalinin adına xarş edir ki, yolumuzu, bizim də o yolumuzu bir göstəriş versin, düzəlsinlər. Bu birinci məsələ. İkinci məsələ də bizim kəndimizin icra nümayəndəsi özü hərbi xidmətə gedinir. Özündən əlavə 3 qardaşı hərbi xidmətə gedinir, vərəm xəstəliyi ilə. Bəhrəmov, Bəşir, Xarvedi. Deməli, özü hərbi xidmətə gedir. Bu da dövlət qullarında hansı yoluna işdir, bizə məlum. Çünki hətta bundan əlavə onun dayısı oğlu, Əsgərov Vəli, Əsgərov məktəb rektorudur. O da hərbi xidmətə gedir. Vərəm xəstəliyinə də bunlar hər ikisi mətəb edir. Hərbi xidmətdən yayılır. Vərəm xəstəsi deyirlər, sadəcə olaraq komissarlıqdan rüşvət verərək şey, Bilmirik də, axı vərəm xəstəliyi ilə bunları... Amma əslində vərəm xəstəsi deyilər. Bəlkə də, yox, əvvəl olub uşaq vaxtı o xəstəxananda da yatır. Bu vərəm xəstəsidir, hamı bilir ki, nəinki vəzifədə işləmək bu, bütün ictimaiyyəsin təhlükəlidir, onlarla ünsiyyətdə olması. Biz bundan haqqında, bizim kənddə olan bütün işlər hamısı həmin o icra nümayəndəsi Bəhrəm Oqbəşinin öz qohum əqəbəsinin əlində cəmlənir. Orada 500 ev varsa, ondan 500 evdən yalnız olaraq 30-40 qohum əqrəbələri bəhrələnmiş. Qalanlar nə orada işləyişdirlər, nə bir şey. Bizi də maraqlandıran o ki, necə ola bilir ki, hərbi xidmətə gedənlərə iş tapılmır. Bəs hərbi xidmətə gedməyənlərə iş tapılır. Yəni, olan hamısı dövlət idarələrində işləyir. Bəli, biz dövlət idarələrində işləyir. Onun öz qohum əqrəbələridir. Biz bunun şəxsən icra nümayəndəsinin haqqında rayon icra hakimiyyətinin başçısına da müraciət eləmişik. Qasım Qasımov müavininə də onlara da müraciət eləmişik. Amma o heç bir tədbir görünməyib. Bizdə də ruh düşkünlüyü yaradır ki, üzr istəyirəm, mən 13 uşağım var, hətta heç kimlə də qorxmuram, mən prezidentimizə arxayınam. Mən uşaqlarımı
səhv edib göndərmişəm hərbi xidmətə. Onları hərbi xidmətə göndərməsəydim, bəlkə mən işlərdə iş tapardı o şəhərdən. Axır baş götürüb çıxıb gedin hərəsi bir tərəfə. Biri Rusiyata qaçıb çıxıb gedin. Deyir ki, bu nətər olur, biz vətən borcunu yerinə yetirənlərə iş tapılmır. Hərbi xidmətə gedənlər, gedməyənlərə, xəstələrə iş tapılmış. Bu da bizdə ruh düşkünlüyü yaradır. Çünki çox azınacaqlı vəziyyətdir o şəhərdə. Yalnız onların öz qohuma qəbələri üçün iş var orada. Qalan cəmatın. Orada insanlar ki, ola bilsin ki, dut çörək tanmır. Onların arxasında duranları xaş edib, işıqlandırıb cənab prezidentə çatdırasız. Onların arxasında duranı haqqında tədbir görsün. Bu xalqda ruh düşkünlüyü yox, ruh yüksəkliyi yaratsınlar. Çox sağ olun, diqqətinizə görə minnətdarım.